Azərbaycan Sosial Demokrat Partiyasının sədri, sabiq deputat Araz Əlzadə vəfat edib. Mərhumla vida mərasimi Təzəpir məscidində həyata keçirildi. Mərasimdə mərhumun ailə üzvləri, yaxınları iştirak edib. Araz Əlzadənin oğlu Səməd Əlzadənin sözlərinə görə atası bir müddət olardı ki, onkoloji xəstəlikdən əziyyət çəkirdi. Dünən axşam saatlarında rəhmətə getdi. Bir müddət onkoloji xəstəlikdən əziyyət çəkirdi. Müalicəsini ümidli idi ki, sağalacaq, düzdür. Şans az idi, amma yenə də ümidli idi. Amma təəssüf ki, rəhmətə getdi, indi həyatdır. Allah bütün ölənlərimizə rəhmət eləsin. Mərhumla vida mərasimindən sonra məsciddə cənazə namazı qılındı. Araz Əlzadə Yasamal qəbristanlığında dəfn edilib. Qeyd edək ki, noyabrın 3-ü Araz Əlzadənin 71 yaşı tamam olacaqdı.